İnnanel mu'minunellazina izadukirallahu wajalatqulubuhum Sual verilir ki Hazret Fatime və Hazret Əbu Bəkr arasında anlaşmamazlıq miras haqqında idi yoxsa bu hədis hadisə yalandır? Yox, hadisə var və Əbu Bəkr rədiyallahu anhu, yəni dəlilliyi çatdırır ona. Və fədakdə olan yerini, yəni, yeri istəyir Peyğəmbər sallallahu alayhi və səlləmdən qalan. Və Əbu Bəkr rədiyallahu anhu da deyir ki, e, Peyğəmbər sallallahu alayhi və səlləm belə buyurmuşdur: "Nəhnu ma'aşral anbiya la nurath. Mataraknahu sadəqa." Yəni biz peyğəmbərlər toplumu özümüzdən sonra miras qoymuruq. Bütün peyğəmbər pe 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 bizim peyğəmbərimiz də bütün peyğəmbərlər özlərindən sonra miras qoymurlar. Onların özlərindən sonra buraxdığı mal sədəqə sayılır. Yəni böyük mulala. Yəni onun varisləri götürə bilmir. Və Fatime rədiyallahu anha də onu bilmirdi. Artıq biləndən sonra məsələ yoluna düşür.